Ulu Öndər Heydər Əliyevin 2002-ci il 5 iyul tarixli fərmanı ilə xarici ölkələrdə yaşayan azərbaycanlılarla iş üzrə dövlət komitəsi yaradıldı. Bu qərar dünya azərbaycanlılarının təşkilatlanmasında mühüm rol oynadı. Prezident İlham Əliyev 2008-ci il noyabrın 19-da xarici ölkələrdə yaşayan azərbaycanlılarla iş üzrə dövlət komitəsinin əsasında diasporla iş üzrə dövlət komitəsinin yaradılması haqqında sərəncam imzaladı. İndi Azərbaycan diasporu ildən ilə daha da möhkəmlənir. Azərbaycançılıq məfkurəsinin, həmrəyliyin, müxtəlif ölkələrdə yaşayan həmvətənlərimiz arasında ideoloji bütövləşmənin təməli də xalqımızın ümummilli lideri Heydər Əliyev tərəfindən qoyulub. Həmrəylik günü də Ulu Öndərin adı ilə bağlıdır. 1991-ci il dekabrın 16-sında Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri işləyən Heydər Əliyevin təşəbbüsü ilə dünya azərbaycanlılarının həmrəylik və birlik günü haqqında qərar qəbul edilib. 2001-ci il noyabrın 9-u 10-unda Bakıda dünya azərbaycanlılarının birinci qurultayı keçirdi. Həmin qurultayda Ulu Öndərin böyük iftixarla söylədiyi bir kəlam isə indi də dillər əzbəridir. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən azərbaycanlıyam. İkinci ildə Heydər Əliyevin fərmanı ilə xarici ölkələrdə yaşayan azərbaycanlılarla iş üzrə dövlət komitəsinin yaradılması, xaricdə yaşayan azərbaycanlılarla bağlı dövlət siyasəti haqqında qanunun qəbulu dünya azərbaycanlılarının təşkilatlanması prosesini daha da gücləndirdi. Ulu Öndərin bu sahədəki ideya və əməllərini də uğurla davam etdirən Prezident İlham Əliyevin sərəncamına uyğun olaraq 2006-cı il martın 16-sında Bakıda dünya azərbaycanlılarının ikinci qurultayı keçirildi. Bu, xaricdə yaşayan azərbaycanlıların diasporadan lobbiyə çevrilməsi istiqamətində yeni addım idi. 2007-ci il martın 9-unda Bakıda keçirilən Azərbaycan və Türk Diaspor Təşkilatları rəhbərlərinin birinci forumu isə dövlət başçısının Türk dünyasının birliyinə verdiyi önəmin parlaq təzahürü kimi tarixə düşdü. Prezident İlham Əliyev 2008-ci il noyabrın 19-unda xarici ölkələrdə yaşayan azərbaycanlılarla iş üzrə dövlət komitəsinin əsasında diasporla iş üzrə dövlət komitəsinin yaradılması haqqında sərəncam imzaladı. 2008-ci il dekabrın 19-unda Bakıda Dünya Azərbaycanlılarının Əlaqələndirmə Şurasının toplantısında Dünya Azərbaycanlılarının Həmrəylik Xartiyası qəbul edildi. İndi dövlətimizin diaspor siyasəti, xaricdəki həmvətənlərimizin daha mütəşəkkil formada təşkilatlanması prosesi yeni mərhələsini yaşayır. Soydaşlarımız yaşadıkları ölkələrin sosial-iqtisadi, ictimai, siyasi və mədəni həyatında fəal rol oynayır. Azərbaycan həqiqətlərinin dünyaya çatdırılması, zəngin mədəni irsimizin təbliği, təcavüzkar erməni dairələrinin ideoloji təxribatlarının qarşısının alınmasında böyük qətiyyət nümayiş etdirirlər. Azərbaycanlı gənclərin xarici ölkələrdə təşkilatlanması da uğurla gedir. Rusiyanın Azərbaycanlı Gənclər Təşkilatı çox şaxəli fəaliyyəti ilə diqqət cəlb edir. Qurumun sədri Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə reallaşan layihələr Azərbaycan həqiqətlərinin bütün dünyaya çatdırılmasında mühüm rol oynayır. Bu tendensiya Avropa ölkələrində də özünü yüksək səviyyədə göstərir. 2011-ci ilin iyulunda Bakıda dünya azərbaycanlılarının 3-cü qurultayı keçirildi. Mötəbər toplantı müxtəlif ölkələrdən gələn yüzlərlə həmvətənimizi paytaxt Bakıda bir araya gətirdi. Həmin qurultayda Prezident İlham Əliyev yekdilliklə Dünya Azərbaycanlılarının Əlaqələndirmə Şurasının sədri seçildi. Bizim xaricdə yaşayan böyük ailəmiz var, azərbaycanlılardır. Onlar öz doğma vətəninə bağlı olan adamlardır. Bizi fərqləndirən əlamət ondan ibarətdir ki, harda yaşamağımızdan asılı olmayaraq biz öz vətənimizə bağlıyıq. Bura bizim vətənimizdir. Bizim hamımızın vətənidir. Müstəqil Azərbaycan bütün azərbaycanlılarının vətənidir. Bizim bir vətənimiz var, Azərbaycan. Bizim bir dilimiz var, Azərbaycan dili. Bizim ümumxalq ideologiyamız var, azərbaycançılıq məfkurəsi. Və mən arzu edirəm ki, dünyada yaşayan bütün azərbaycanlılar həmişə bir yerdə olsunlar. Həmişə bilsinlər ki, onların arxasında güclü Azərbaycan dövləti dayanır və onlar hər zaman Azərbaycan dövlətinə arxalana bilərlər.
2016-cı ilin iyununda Dünya Azərbaycanlıları Bakıda özlərinin 4-cü qurultayına toplaşdılar. 49 ölkədən 500-dən çox diaspor nümayəndəsi, o cümlədən xarici ölkələrin nüfuzlu siyasətçiləri, ictimai xadimlər, elm adamları, dövlət və hökumət rəsmiləri, qeyri-hökumət təşkilatlarının təmsilçilərinin iştirak etdiyi qurultay azərbaycanlıların diasporluq fəaliyyətinə mütəşəkkillik verdi. Prezident İlham Əliyevin qurultaydakı nitqində strateji əhəmiyyətli məsələlər təhlil edildi, dünya azərbaycanlıları və diaspor təşkilatları qarşısında ciddi milli və strateji əhəmiyyətli vəzifələr qoyuldu. Onların fəaliyyətinin mühüm istiqamətləri müəyyənləşdirildi. Azərbaycana bağlılıq, milli kimliyin və mədəniyyətin qorunması, iqtisadi sahədə vətənə xidmət göstərilməsi, düşmən təbliğatına qarşı səmərəli mübarizənin yeni səviyyəyə qaldırılması kimi vacib məqamlara diqqət çəkildi. Bugün Azərbaycanda vətəndaş cəmiyyəti birlik nümayiş etdirir. Biz vahid amal uğrunda vuruşuruq, ölkəmizin gələcəyi ilə bağlı, strateji istiqamətlə bağlı cəmiyyətdə fikir ayrılığı yoxdur. Dövlət müstəqilliyi, iqtisadi müstəqillik, sosial məsələlərin həlli, ərazi bütövlüyümüzün bərpası, digər məsələlər ətrafında cəmiyyətdə vahid fikir var, konsensus var. Əlbəttə, mən çox istəyirəm ki, xaricdə fəaliyyət göstərən diaspor təşkilatları da bir nöqtəyə vursunlar, birləşsinlər. Belə olan halda onların gücü də artacaq. Belə olan halda ictimaiyyət tərəfindən onlara qarşı hörmət də artacaqdır. İndi koordinasiyalı, sıx əlaqədə fəaliyyət göstərən Azərbaycan diaspor təşkilatları kəmiyyət və keyfiyyət baxımından daha da güclənib. Azərbaycançılıq məfkurəsi altında birləşən bu təşkilatların müstəqil dövlətimizə xidmət kimi vahid məqsədi, yüksək amalı var. Sürətlə inkişaf edən müstəqil Azərbaycan isə onlar üçün cazibə mərkəzidir. Dünyanın hər yerindən səsi gələn həmvətənlərimiz Azərbaycançılıq amalı ətrafında milli birlik və həmrəylik nümayiş etdirir, bütün qüvvə və bacarıqlarını ümummilli məqsədlər naminə səfərbər edirlər.